Balın qaymağını tutur. O da elə bilir. Balın qaymağı. Bu baldan xeyirli bir şeydir balın qaymağı. Bir də bu qaymaqdan süzülən həmin bal. Bu daha xeyirlidir. Dəniz ləzlər. Hamı hər dəfə soruşur ki, bura haradır? Bura Sədərək bazarıdır. Bağın şirniyyat. Şirniyyat bazarının gələcəyidir. Niyyət. Buradan girək deyir. Dəyərli izləyiciləri, o maşın dediyi düzəldəcək. Bu maşınlandır. Elə bilməyin ki, yaddan çıxıb düzəltməyəcək. Hələ ki, bayramdan sonra inşallah başlayacaq. Ona görə də hələ ki, istəyənlər bu yol tokar yazsınlar ekrana. Sadəcə olaraq biz sponsor tapmışıq, o bizləri tapıb başlayacaq. Dəyərli izləyicilər, gül axtara-axtara gəldi, tapdı. Hələ də sıranın yerini sorsunuz. Səhkimizdə sıranın biz girişidir. Bəstdir bu. Bəstdir. O bəstdir, qıranı alın. 2, 4, 6, 8, 10, 10. Al, o birisini at. 1, 2, 15 elisin ortağına. 3, 4, 5, 6, 7, 8. Bu qab nə çəyədir? Deyə bu şey, ramaşka. Olar ədədlə, bəh, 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 bu nə də? O, bundan, o, yaxaqdan, mümkün də öyrə. Orada sarısı var, qırmızısı var, sarı salanı var. Bəh, çıldı, bu toz olar, yəyə. Dəyəmiz bəzər. Bağ üçün, görün nə gözəl burada dekorasiyalar var. Mümkün deyirəm, mən onun çəkdik. Nə solmur, nə bir şey eləmir. Bunun tək təki yoxdur, eləm bilə. O da patlıq. Heç elə bilməzsən ki, bu, yəni suyundur. Bunların hamısı, baxın, təbi güllərə oxşuyor. O yaxşıdır, parçası. Vəbşə neçə? 9 maaş. Ola elə belə şey nə? Tək-tək yoxdur deyir. Tək-tək yoxdur. Ortasını salıb salaraq. Qətər durur. Qəşək. Tam təbii deyə qorunan çıralar. Mən üçün baxdım. Bu, çox xoşuma gəldi bu. Rama şey üstünə durbanı çəkmək üçün yaraladı. Baxın. Kim ki icazə verir çəkilişə, mən də pulsuz reklam verdim. Baxın, qardaşlar. Allah üçün mələdiyəsin. Tut görmüyor. Her biri yapmakla geçecek lazım. Esas burada çekişte geçecek. Okey, buyurun. Gündeli çekişiydi bu. Ha? Gündeli çekişiydi bu. Thank you.
Tamam, bu süre ne güzel. Güzel tabii mi? Ay Allah, ne güzel. Ağzım bundan aktaranlar. Çeker burayı için. Ne güzel. Ne olmaz diyor, zaten. Grafikası var, şey, grafikası var, 95 şey. Burada o şeydi, o ya, o beşek, ha, on. Ama büyük, Zehra'nın sağlığı. Bu sonun için. Vallahi 40 bundan da isterim, koyarım, on, o kablardan da isterim. Nasip kıymetli değilse, zorlayalım. Nasıl? O 55 adım yukarıdaki aldım ona. Ve son içi? O da 60 adı. Balacası var 50 ya. Kabinatı 55 maada var, 45 maada var. Ben burada hazmedilene göre kıymet var. Son içiye verir. Bunu 60'a verelim. 65 idi, 60 ile verelim ona. Bəs bu qaşıqlar neçədir? O qaşıqların 6 dənəsi 10 manat. Belələri var, bunlar 12 manat. Bu gözəldir. Hə, sən? Heç nə yox? Yox, yox. Bıraq qarşını yax. Değerli izleyiciler, demeli Nil beğendiği kabın biri 55 manatdır. Sağ olsun kardeş, birini de bize hediye elədi. Biz de bize borç verdik. Mağazanı deyirik. Mağazada baxın, nömrə budur.
Kim istəsə zəng edib gəlib buradan istədiyi qabları ala bilər. Nəsən? Dal ağırdı, dal güzdü. Dal şiddi o. Şey, canı çıkıyor. Teşekkür ederim. Kara yok o bir sene. Karansın mı? Sen de kıymetin serpeli olur. Ne yapayım da ben? Oldu onun da bir tane var, muhtemelen kıymeti 60-70 lira. Gel gör. 25 lira. Bir tane flok ver orada. Olur mu? Mal var yok ama. Saniye. Sağ ol, sağ ol. Bu göçekti. Bunun ayağı zadı göçekti. Ben sevgi et, verir. Onu öyle bir fergi yoktu ki. Kardeşin sözün olmasın, ben pul verdim sana. Allah köməyin olsun. Hem ne derdi ha? Teşekkür ederim. Allah çönük, koy axıra kadar bakım da ya. Arvatan belədir. Son gələ, bak, bak. Gördükçə hələ atılacaq. Gel bura. Bu siz aldığınızdır. Bu da obisi. İndi diyorum hansı qəşəngdir. O. Bu qəşəngdir. Bu qəşəngdir. Mən mal satmaq üçün demirəm. Bir kəpənək 10 manata verir. Kəpənək biz belə deyirəm axı kəpənəksiz qiyməti 15 manatdır. Kəpənəkli qiyməti 20 manatdır. Kəpənəyin qiyməti 5 manatdır. Düzdür? O baxın. Bax, 30 manatdır. Bu 40 manatdır. Bu 35 manat. Bu 45 manat. Kəpənəyin biri 5 manat. Kəpənəyin biri 5 manat. Bu da gözəldir, amma bahadır biraz. Rəy bölməsində yazın görək siz hansını seçərdiniz. Biz artıq seçmişik. Videonun axırında görəcəksiniz. Dəyərli izləyicilər. Qardaş, indi boynuna qoyuram. Endirim edəcəkdir bizə yaxşı. Bax, mən də reklam edirəm. Götürsən şey. Ət doğranı. Əlim almayın.
Eləsi də var, səsi çıxmıyor. Səs çıxmıyor. Allah, nə olur? Oradadır. Səs çıxmıyor. Səs çıxmıyor. Neçədə onlar? Baha verilmək. Kənd yerində ağacdan düzəltməyik olur. Bunu azə təkcə alır mı? Neçəyə qiyməti soruq bir? Bilməm belli. 20-30 maçdır. Dəyərli izləyicilər, bax, bağ üçün burada bir yer var. Hansı sıradır bura? O sınırı göstərdim. 15-ci sıradan elə gələn kimi burada çox maraqlı belə yer var. Qardaşlar, bu qoca qazma olan taxtaya bizə yaxşı indirim elədi. Mən də özümə boz pirib qoysaqəm mağazana. Bıçaq seçkin. Bıçaqlar, orijinal bıçaqlar, Brazilya bıçaqlar. O belə, əlbəcə, tam adil bıçaqlar. Gerkəsində də balədəsində olur. O belə nazini şey doğramağa, ət doğramağa. Kəsmək üçün, çox nazik bir şey lazımdır. Ağına qalışmaz. Dəmiri var, ucudur. Gənə, bu da dərin var. Dəmir deyil, ucudur. Yox, dərin. Biraz da dayaz lazım, deyə bizə. Dayaz? Sən dərin, şey kimi, nə belə? Gəl bura, çöldür, çöldür, laf et. Gəl bura, qazanlar da var. Onun da kırmızı götürmüşdür. Onun da sarı. Bir də masatın nə var masatın? Masat da var abi. Başladın mı? Düzü, ondan şey yani çok böyle. Ondan da keyif ettim. Bu şey yok, bu onda da keyif ettim. Görkəmli diyor. Efendim? Ayy, yaxşıdır. Buna vepsini. Yaxşıdır. Bunu mu diyor? Bundan varsın. Yok. Şu gidere sanır. Qardaş bizim 5-i gətirdi. Qardaş, nə qədərdir? Neçə gətirsən? 5 manatdır. Şey yeri var. Yox, yox. Bayram vaxtı mı? Yox, yox, 5-dir, 5-dir. Şey yeri yox. 2 yeri 5-dir. Heçdir, yoxdur, yoxdur. 5 verir. Ha, verir. Hala, mənim sağ olun. Sağ ol. Onlar əvəzim olsun, çox sağ ol. Bayram. Ha, sağ ol, sağ ol. Bayram vaxtında prizə çıxdı. Ha, sağ ol. Allah səndən razı. Allah əvəzini sağ ol. Çox sağ ol. Sağ ol. Sağ ol. Allah razı olsun. Belə çıxmalıyıq da biz. Bayram vaxtı. Sağ ol. Oh.
Şurası da konuşmuyor. Sarın da şurası konuşmuyor. Onun için ben yapmaz. Thank you.
Ben ayağımı6 adet kök. Kökün hamısını bir yerde koymuşum pişmeye. 200 gram tavuk filesi lazımdı. 6 adet kartoşka lazımdı. 6 adet yumurta. Üzerini örtmek için Hollanda peyniri lazımdı. Mayonez lazımdı. Stalişinin hazırlanması için yine de kartoş kökü koymuşum pişmeye.
6 ədəd kök, 200 qram mal əti lazımdır, 4 ədəd yumurta lazımdır, 6 ədəd kartoşka lazımdır, 4 ədəd xiyar lazımdır, 1 banka qarıq lazımdır, mayonez lazımdır, 1 dəstə də şüyüt lazımdır. Pişəndə dost ötürük.
üstünde. Hiç normal bu bir yer. Thank you.
Thank you.
pul biber. Gel otur. Gel sen de burada otur. Hadi. Amına baksana bir de adam kuş tutacak. Birbirine farklı. Sen ona bak, ben de buna bak. İçin ola. Sen de orada nasıl gözük be? Bak o evi be, sasın sıkardım. Hemen seyir. Bunu da çekilsek. Aşağıya haftaya koyar, ben çekilsek. Değerli izleyiciler, bu günleri böyle bir süfür açtık. Bizim kamera çeken dostumuz da geldi, o kamerasından çekilik. Sağ olun. Hoş geldiniz. Bütün Azerbaycan xalqının, bütün dünyanın bayramını təbrik edirəm. Azerbaycan Həmrəylik Günü təbrik edirəm. İnşallah 2023-cü ildə hamıya uğur diləyirəm, hamıya can sağlığı diləyirəm ki, heç kimin heç bir problemi olmasın. Bütün ailələr bir-birindən mehriban olsunlar, heç vaxt ailələr pozulmasın, dağılmasın. Bayramınız mübarək olsun. Bayramınız mübarək olsun. Sağ olun. Hoş gəlmişsiniz. Dəyərli dostlar, hamınızı bayramını təbrik edirəm. Həmrəlik gününüz mübarək olsun. Yeni videolarda görüşmək ümidiyle. Hələlik. Çörək günü buyurun. Bu şeyin var. Peki bu gülü götürür mü onlar? Yoksa? Ey bu dursun ne var şimdi var. Hadi ben de portu verin ki. Bismillah. Diğerler bellissimo. O signorita. Hayana bakacağım. Signorita da ama diyor. O signorita bellissimo. Sen de? Yok, mağdur çıkmamıştım.